جمال الشكر علينا ما دعا لله دعا صفوة الباري محمد درة للكائنات ندحه بلسم روحي وله يحل السماء. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، العاقبة للمتقين، والصلاة والسلام على سيدنا أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين، ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. سلام عزيزتم شاسلار، sizi fikri meseleler verilişinde hoş gördük. Allah Teala bütün insanları ve cinleri yaratmıştır ki, insan ve cinler yaratılış aleminde özlerinin en tekamül merhalesine yetişsinler. Kur'an-ı Kerim'de Allah Teala buyurur, أعوذ بالله من الشيطان الرجيم ما خلقت الجن والإنس إلا ليعبدون. Mən cinleri ve insanları mənə ibadet etmeyden ötürü yaratmışam. Bəli, insanlar ve cinler, yani mövcudlar arasında olan, maddi mövcudlar arasında olan, daha doğrusu əql sahibi olanlar Allah Tebaraki ve Teala'ya yalnız ibadet yoluyla eləyə bilərlər, yaxınlaşsınlar ve təkamül mərhələsini tey edib keçsinlər. Lakin ibadet məsələləri həyata keçirməkdən ötürü biz yerə bir sıra məsələləri bilək ve örgənək. İslam dini ve Peygamberimiz Allah tarafından biz için kanunlar, əqideler ve ahlak meselelerini getirmiştir. Biz de əqide meselesinde gerek özümüz, öz dərkimizle hakikati kabul edek ve usulü dini başa düşek. Usulü din bizim əqidemizde 5'dir. Birincisi tohid, ikincisi ədil, üçüncüsü nübuvvət, dördüncüsü imamət, beşincisi məaddır. Tohid, yani gələ biz dərk edək ki, öz ağlımızla və başa düşək ki, Allah Teala birdir, yeganadır, şəriki yoxdur, doğulmayıb və doğmayıb. O bütün mövcudatları xəlq edəndir və onları pərvəriş edəndir, onları idarə edəndir. Ədalət odur ki, gərək yenə də biz bunu öz ağlımızla dərk edək ki, Allah adildir və zalim deyildir. Heç kimə zülm etməz və işində heç bir ziddiyyət və paradoks yoxdur. Üçüncüsü, nübuvvət məsələsidir. Yəni, biz qəbul etməliyik öz ağlımızla və ki, başa düşməliyik ki, Allah Taala 124 min peyğəmbərləri biz insanları və cinləri həqiqətə çatmaqdan ötürü və öz təkamül mərhələmizi tey edib keçməkdən ötürü göndərmişdir. Üçüncüsü, imamət məsələsidir. Və biz gərək öz ağlımızla əsli imaməti dərk edək və qəbul edək ki, necə ki Allah Taala peyğəmbərləri özü göndərir və özü təyin edir, İmamlar da peyğəmbərlərdən sonra, sonuncu peyğəmbərdən sonra bizim 12 imamlarımız ki, başda Əli ibn Əbi Talib əleyhissalam olmaqla və sonuncu imamımız ki, Həzrəti İmam-ı Məhdi Muhammed ibn Həsən Əsgəri əleyhissalamdır və onları Allah Taala təyin etmişdir və onlar Allah Taalanın yer üzərinə sonuncu peyğəmbərlə göndərilmiş İslam dinini biz insanlara bəyan edirlər və bizi həqiqətə doğru hidayət edənlərdirlər. Beşinci, sonuncu usulü dinin maddəsi məaddır. Məad, yəni ahirət aləmi həqdir, yəni qayıdır.
Ma'at sözü o'dan götürülüp yani qayıtmaqdan. Necə ki biz Allah tərəfindən bu dünyaya gəlmişik, bu dünyada yaşayırıq, əməllər edirik. Eləcə də biz yenidən öldükdən sonra Allah Taala'nın vasitəsilə bizim ruhumuz öz bədənimizə qayıdacaq və biz bütün gördüyümüz işlərin hesabatını Allah Təbarak və Taala'nın qarşısında bir və bir verəcəyik. Bu usulü dindir. Usulü dində bizim haqqımız yoxdur, biz kimdənsə təqlid edək. Qabaqcadan dediyim kimi. Amma əxlaq məsələsində bəli, insan qeyd etdiyim kimi əvvəldən ki, yaranıb təkamül və kamil mərhələyə yetişsin, bu mərhələyə yetişmək üçün öz əqidəsini düzəltməkdən əlavə əxlaq məsələlərinə də gərək riayət etməlidir. Əgər bir müsəlman və insan öz əxlaq məsələlərinə riayət etməsə, İslam dininin buyurduğu əxlaq prinsiplərinə əməl etməsə, çətin bir yerə yetişə bilər. Üçüncü mərhələ əhkam və ilahi hökmləri bilib, öyrənib, onlara əməl etmək mərhələsidir. Əqidəmizi doğru və düzgün düzəltdikdən sonra, əxlaqımıza riayət etdikdən sonra bunlarla yanaşı biz dini hökmlərinə də riayət etməliyik. İnsan ya gərək özü müştəhid ola, müştəhid o kəsə deyirlər ki, gedib bir sıra elmləri oxuyub, öyrənib, öyrəndikdən sonra bacarır Qurandan və sünnətdən ilahi hökmləri ələ gətirsin və onları əməl etsin. İkinci yol odur ki, insan ilahi hökmləri ələ gətirmək elə bilər, ələ gətirsin. İnsan ehtiyat əməl etsin. Ehtiyat odur ki, həmin şəxsi ki, elm öyrənir və dini elmləri sahəsində işləyir, mütəxəssisləşir, yavaş-yavaş mütəxəssisləşir. Lakin hənüz müştəhid dərəcəsinə yetişməyibdir. Eləyə bilir ki, müştəhidlərin fətvalarını ələ gətirsin, onların fətvalarında hansısı ehtiyata uyğundur, onlara əməl eləsin. Məsələn, bir müştəhid buyurur ki, bir məsələdə vacibdir ki, bu məsələni biz həyata keçirək. Amma digər müştəhid isə buyurur ki, həmin məsələni həyata keçirmək biz üçün vacib deyil, mübahdır. Elə bilər o işi görək, elə bilər görməyək. Görsü də, görməsi də biz üçün heç bir iradı yoxdur və savab da yazılmır. Bu cür məsələdə ehtiyata əməl edən şəxs gərək həmin işi həyata keçirsin. Bu məsələ də çox çətindir. Yəni, eyni zamanda həmin şəxs, ehtiyata əməl edən şəxs gərək müxtəlif müştəhidlərin rəylərini öyrənə bilə və hər məsələdə də istəsə əməl etsin gərək bütün müştəhidlərin rəylərinə və fitvalarına müraciət etsin. Bu da çətin məsələdir. Bunu da ərz elədim. Yalnız elmi olan şəxslər, dini marifi olan şəxslər ki, 10 il və yaxud da bir neçə illərdir dərs oxuyublar, öyrəniblər, onlar bu həddə yetişirlər, bu həddə onlar elə bilərlər, bu işə əməl etsinlər. Axırıncı yol və sadə və gözəl yol həmin təqlid yoludur ki, biz hamımız bir müştəhidin bizə dediyi, verdiyi hökmü fətvaya əsasən ona əməl edək. Təqlid, yəni mən bütün əməllərimi bir müəyyən müştəhidin buyurduğuna əsasən görürəm və qiyamət günündə də Allah Taala artıq məndən soruşmayacaq. Sən nəyə görə, məsələn, namazı qılanda filan zikri dedin namazda və yaxud da dəstəmazı filan cür niyə aldı? Və yaxud da həccə gedəndə həccin əməllərin niyə filan cür gördün? Və s. və ilaxır. Bunu soruşacaq həmin müştəhiddən. Biz qiyamət günü bu cəhətdən azadıq. Bizim müştəhiddən təqlid etməyimiz üçün
elimizde dəlil vardır. İmam Zaman ağa sonuncu dəfə ki, özünün sonuncu nümayəndəsi ilə, xas nümayəndəsi ilə görüşdükdə ona buyurur ki, artıq mənlə insanlar arasında səndən sonra heç kim nümayəndə olmayacaq və heç kimi öz yerinə təyin etmə. Mən artıq uzun qeybə çəkilirəm, yəni qeybəti kobraya çəkilirəm. Nümayəndə imamdan soruşur ki, ey imam, bəs biz insanlar səndən sonra öz işimizi nətər görək? Necə dinin əmrlərinə əməl edək? İmam buyurur, Və amma həvadisil yəvm fərci'u ilə rüvati əhadisinə. Amma elə ki, sizə gündəli məsələlər qarşınıza çıxdı, bu məsələlərdə siz müştəriklərə və bizim hədislərimizə sizlərə rivayət edən alimlərə müraciət edin. Göründüyü kimi bu hədisdə İmam Zaman ağa biz insanları müştəriklərdən təqlid etməyə çağırır. Bəli, ərz elədiyim kimi, ya gərək özümüz dində alim olaq, ya gərək ehtiyata əməl edək, əgər bu iki dənə görə bilmiriksə, çoxumuzun da çətindirsə, ki çətindir, biz hamımız müştəhiddən təqlid edək. Təqliddə də ərz elədiyim mənası budur ki, biz bütün işlərimizin hamısının müştəhidin dediyinə uyğun əməl edək. Müştəhid də kimdir və kimə deyilir? Onun da şərtləri vardır ki, birincisi budur ki, kişi ola. İslam dinində qadına yer verilir. Belə deyil ki, İslam dini qadının əleyhinədir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, bütün müsəlman qadın və kişiyə elmi öyrənmək vacibdir və bu fərizədir. Qadınlar və kişilər fərq etmir, hamısı elmi öyrənməlidir. Lakin təqlid etmək məsələsində isə biz gərək kişidən təqlid edək. Müxtəlif məsələlər var, psixoloji bunun psixi səbəbləri vardır ki, qadınlar çox atifəlidirlər, biraz öz əsasatlarına tez uyurlar. Buna görə də mümkündür ki, onlar hər hansı bir hökum verdikdə atifə ilə yanaşsınlar. Amma kişilərdə isə belə deyilir. Kişilər biraz atifələri qadınlardan az olduğu üçün ağla çox yer verirlər və ona görə də müştəhidin, mərcəyi təqlidin ki, ondan təqlid olunmalıdır, şərti budur ki, gərək kişi ola. İkincisi budur ki, baliq ola, yəni 15 yaşı tamam olmuş ola. Üçüncüsü odur ki, aqil ola, yəni ağlı başında ola. Mümkündür bir insan gələ elm öyrənə, hər hansı bir təsadüf üzündən əqlin, məsələn, xəstələnə əldən verə, əqlin. Bu sürətdə ondan təqlid etmək caiz olmayacaq. Dördüncüsü, halal zəd olmalıdır. Yəni, qeyri-şəri yoldan dünyaya gəlməməlidir. Şəriyyət yolu ilə dünyaya gələn bir şəxs olmalıdır. Beşincisi, 12 imama inanan şiə olmalıdır. Göründüyü kimi biz, əgər 12 imamların bir iddəsinə inanan tayfalardan olan şəxslər gəlib elm və müştəhid iddiası etsələr, onlardan təqlid edə bilməliyik. Gərək təqlid etdiyimiz müştəhid yəqinən bilməliyik ki, 12 imamın 12-sinə də iman gətirib və onların dediklərinin hamısını qəbul edir. Və yaxud da ki, sünni qardaşlarımızdan təqlid edə bilməliyik. Altıncısı, müştəhid təqlid etdiyimiz şəxs gərək diri ola. Ölü müştəhiddən biz heç vaxt əvvəldən təqlidimizə başlaya bilməliyik. Hər kimə istəyirsə təqlid etsin, gərək diri müştəhiddən başlasın təqlid etməyə.
sonraki məsələlərdə inşallah bu haqda danışacağıq. Yedincisi, müştəhid gərək adil ola. Adil də alimlərimiz buyurublar ki, bu həddəki böyük günahlara əməl etməyə, yalancı olmaya, qeybət etməyə, oğurluq etməyə və s. böyük günah olan işləri əmələ gətirməyə. Bu nə deyirlər? Adil şəxs. Kiçik günahlar da əgər xətalara da ondan baş versə, tez tövbə etsin. Belə bir şəxs olsa, ona adil gəllər. Səkizinci odur ki, müştəhid digərlərindən əlam ola. Yəni, dini sair müştəhidlərdən daha da gözəl başa düşə, daha da gözəl dərk edə və daha da gözəl edə bilə Allahın hökmün daha da dəqiq Qurandan və sünnətdən, rivayətdən ələ gətirsin. Əlam o müştəhidə deyirlər. Doqquzuncusu da odur ki, ehtiyat vacibə əsasən dünya malına həris olan şəxs olmaya. Əziz tamaşaçılar, biz bugünkü bəhsimizdə bunu öyrəndik ki, İslam dini 3 əsas üzərində qurulmuşdur. Əqidələr, əxlaq və dini hökmlər, fikri məsələlər. Və bunu da öyrəndik ki, əqidə məsələsində biz yerə heç kəsdən təqlid etməyək, yalnız öz əqlimizlə düşünək, sual verək, öyrənək və usulü dini qəbul edək. Əxlaq məsələlərindəki dinin təlimatlarından və əxlaq alimlərindən yazdıqları kitablardan və onların dərslərindən istifadə edib öz əxlaqımızı İslam əxlaqına uyğunlaşdıraq və fikri məsələlərdə ki, qeyd etdik, ya gərək müştəhid olay özümüz, ki, bu çətindir, ya gərək ehtiyata əməl edən olay, ki, bu ikinci yolda bizim çətindir və üçüncü yol ki, hamımızın rahatdır və asandır, odur ki, biz təqlid edək və təqlid məsələsində ki, birinci məsələsi oydur, müştəhidi, şəraiti, müştəhid necə olmalıdır və onu da öyrəndik. Gələn verişlərimizdə də biz inşallah fikrin digər məsələlərini öyrənəcəyik. Hamımızı Allah təbarək və təalaya tapşırıram. Sağ olun, salamat qalın.